Cümə axşamı keçirilən son prezident debatı zamanı milli təhlükəsizlik təhdidləri yalnız qısaca danışıldı. Şimali Koreyanın nüvə silahlarının davamlı inkişaf etdirilməsi ilə bağlı suala prezident Donald Trump lider Kim Chen inə etdiyi diplomatik yardımı müdafiə etdi. Şimali Koreya ilə müharibə vəziyyətində deyilik. Yaxşı münasibətimiz var. İnsanlar başa düşmürlər. Başqa ölkələrin liderləri ilə yaxşı münasibət qurmaq yaxşı bir şeydir. Demokratik namizəd Joe Biden Trump'ın Amerikanın düşmənlərini cilovlaya bilmədiyini söylədiyi bir tərəfli xarici siyasət yanaşmasını tənqid etdi. O Şimali Koreyanı qanunləşdirdi. Quldur olan yaxşı dostundan danışdı və necə yaxşı olduğumuzdan danışır və ABŞ ərazilərinə əvvəllər olduğundan daha asanlıqla çatmağı bacaran daha güclü raketlərə sahibdirlər. Trump administrasiyası xarici siyasətdəki uğurları arasında Şimali Koreyanın nüvə danışıqlarını yenidən başlatmasına, İsrail ilə bəzi qonşuları arasında münasibətlərin yaxşılaşdırılmasına, Əfqanistandakı Taliban ilə sülh sazişi barədə danışıqlara, Suriyada IŞİD-i məğlub etməsinə istinad etdi və bütün bunlar Amerika qüvvələrini xarici qarşıdurmalardan geri çəkdiyi və müttəfiqlərini ABŞ qoşunlarını xaricdə yerləşdirmək üçün xərclərin daha çox hissəsini ödəməyə razı saldığı vaxt baş verib. Biden Trump'ı ABŞ'ın global liderlik rolundan geri çekildiği zaman İran, Rusya ve Çin'e güclerini ve təsirlerini genişlendirmesine icazə verdiği için günahlandırır. Xüsusilə də Trump'ı Rusiyanın ABŞ əsgərlərini öldürmək üçün Talibana ödəniş etməsi barədə xəbərlərə görə Rusiya lideri Vladimir Putin ilə qarşı-qarşıya durmaqdan imtina etdiyinə görə qınadı. Bu il Trump'ın Komünist Kuba'ya tətbiq etdiyi sərt ticaret məhdudiyyətləri və Venezuela'nın sosialist lideri Nicolas Maduro'nu devirmək səyləri Florida'daki Kuba Amerikalılar arasında dəstəyini artıra bilər. Trump'ın mövqeyi, anti-Castro mövqeyi və Venezuela'ya dair demokratik baxışı Trump'a seçicilərin kiçik bir hissəsinin dəstəyi məsələsində kömək edir. Trump'ın İsrail'e verdiği güclü dəstəyin 2016-cı ildə Trump'ın demokratik rəqibi Hillary Clinton'a çox səs verən Florida'daki Yahudi Amerikalıların Biden'a dəstəyini kəsib-kəsməyəcəyi aydın deyil. Prezidentin haqsız ticarətə görə Çinə tətbiq etdiyi tariflər Michigan və Pensilvaniya kimi sənaye ştatlarında işçi sinif seçiciləri arasında da dəstəyini artıra bilər. Trump bu əsas ştatları 2016-cı ildə qazanmışdı və bu ildə qapalı yarışmanı qalib kimi bitirə bilər.